Ukrayna Fövqəladə Hallar Dövlət Xidmətinin Donetsk vilayəti üzrə baş idarəsi məlumat yayıb ki, Rusiya qüvvələri Donetsk vilayətinin Çasovoy yar şəhərindəki yaşayış binasına raket zərbəsi endirib. İyulun 11-i saat 8:45 olan məlumata görə 5 mərtəbəli yaşayış binasına raket zərbəsi nəticəsində 18 nəfər həlak olub, 6 nəfər isə dağıntılar altından çıxarılıb. Dağıntılar altında olan 2 nəfərlə səsli əlaqə yaradılıb. Hazırda xilasetmə və axtarış prosesi davam edir. Statın sonu.